Qənimət bəy, əslində söyüdüdəki etirazlardan Fransadakı etirazlara keçmək o qədər də qeyri-adi deyil. İnsan faktoru var ortalıqda. Mən hörmətli izləyicilərimizin yadına salmaq istəyirəm ki, əminəm ki, bilirlər, amma yadlarına salmaq istəyirəm ki, Fransada bu xeyli müddət ki, davam eləyən olduqca sərt, radikal etirazların səbəbi odur ki, 17 yaşlı bir gənc polis tərəfindən güllələnib, öldürülüb. Sonradan araşdırmalar nəticəsində Fransa hakimiyyəti özü qərara gəlib ki, polis səhv olub, polisə qarşı cinayət işi qaldırılıb və qəsdən adam öldürməyə görə cinayət işi qaldırılıb. Yəni Fransa hakimiyyəti o polisi, məsələn Azərbaycan hakimiyyəti o anaların gözünə qaz sıxan polisi qoruduğu üçün qorumuyor. Bunu da hər halda bilmək lazımdır ki, həmin polis həbs olunub və haqqında da çox ağır maddə ilə cinayət işi qaldırılıb. Amma fransızlar daha azadlıq sevərdilər görünür. 5 dəfə respublika qurublar, 5 dəfə inqilab ediblər. Amma indi görürsünüz ki, siz o sarı jiletlilər hərəkatından görmüsünüz elə son illərdə. Pensiya yaşının qaldırılması ilə bağlı fransızların etirazına şahidlik eləmişsiniz. İndi də həmin bu bir gəncin öldürülməsi ilə bağlı bütün Fransa qalxıb ayağa. Tək Paris də deyil. Və çox sərt üsulla onlar hökumətə qarşı belə təzyiq edirlər. Mən sadəcə istəyirəm ki, bizim cəmaatımıza təsəvvür olsun ki, oradakı bu etirazlar nə qədər sərt üsulla aparılır. Təsəvvür edin ki, bu bir neçə günün ərzində təqribən 2-3 minə qədər maşın yandırılır. Çoxsu polis maşınlarda, amma başqalarının maşınlarda yandırılır. Deməli, belə bir Fransada o etiraz edənlərin belə bir xoşagəlməz adəti var. Onlar küçələrdəki maşınları yandırırlar. 2-3 min, çünki rəqəmlər gündən günə dəyişir. 2000-i keçib, mən bilmirəm 3000-ə çatıb, yoxsa yox. 2-3 min maşın yandırılır təkcə. 200-300 arası dövlət binaları və kommersiya binaları yandırılıb, dağıdılıb, partladılıb. Təsəvvür edirsiniz, aralarında polis idarələri var, bələdiyyələr var, başqa dövlət idarələri var. 200-300 binadan gedir söhbət. 200 nəfərdən artıq polis xəsarət alıb. Həmin bax bu zorakı aksiyalarda. Və polis də nə edir? Bu aksiyaların qabağını almaq üçün göz yaşardıcı qazdan istifadə edir, dəyənəkdən istifadə edir, həbs edir o adamları. Və bu qarşı durma bir neçə gündüşü davam edir Fransada. İndi gəlin biz indi öz azərbaycanlı gözümüzlə baxaq bu məsələyə. Azərbaycandakı vəziyyətə görə qiymətləndirək bu məsələni. Bir anlıq, birincisi ondan başlayaq ki, biz nəyə görə fransızlar, hətta Fransadakı ərəb mənşəli, Afrika mənşəli fransızlar öz həyatlarını bu qədər qiymətli bilir, biz yox. Azərbaycanda bu qədər adam işgəncə ilə öldürülüb. Mən demirəm ki, gedib azərbaycanlılar da maşın yandırıb, ev dağdaydı, bina dağdaydı. Yox, biz buna qarşıyıq. Amma etirazlar olmalı idi. Eləyə bilməmişik. Baxın, orada insan həyatına verilən qiymət və Azərbaycanda insan həyatına verilən qiymət. Bax, bu çıxır ortalığa bu mübahisədə. İki, bir anlıq təsəvvür eləyin. Təsəvvür eləmək belə çətindir, amma təsəvvür eləyin ki, Azərbaycanda insanlar çıxırlar, polis binalarına hücum edirlər, yüzlərlə dövlət binasına hücum edirlər, yüzlərlə polisə xəsarət yetirirlər, minlərlə avtomobil yandırırlar. Azərbaycan hakimiyyətinin reaksiyası necə olar? Düşünün bir, mən xatırlatmaq istəyirəm ki, 2011-ci ildə 2 aprel mitingində özləri həmin o ticarət küçəsində, şəhərin mərkəzində bizim İctimai Palatanın o zamanki mitingi zamanı bir neçə vitrini sındırmışdılar. Biz onu sonra sübut elədik ki, hökumət özü sındırıb bu vitrinləri. Bir neçə vitrinə görə 17 nəfəri uzun müddətli həbsə məhkum elədilər Azərbaycan hakimiyyəti. Qarabağ mitingində gördünüz siz, orada deməli özləri Milli Məclisin qapısını açıq qoydular, DTX özü təşkil edə adamlar ora girsin, amma 50 nəfərə qədər adamın haqqında cinayət işi qaldırıldı. Nələr elədilər deməli o zaman? İndi bir anlıq düşünün, Azərbaycanda ona bənzər, Fransada baş verənə bənzər zorakılıq olsa, Azərbaycan hökuməti necə davranır o insanlarla? Mən sizi əminəm ki, o cəmaatın üstünə tankla, BTR-lə, BMP-lə, zirehli maşınlarla gedər o insanların üzərinə. Gedməz. Siz nə düşünürsünüz? Bütün vasitələrdən istifadə etməzmi? Vaxtı ilə Özbəkistanda deməli bir zorakılıqla müşahidə olunan bir etiraz aksiyası olmuşdu və o zaman birbaşa Kalaşnikovlarına, avtomatla insanları
Əndican hadisələrində məhv elədilər. Nə qədər insanı öldürdülər, cüllələdilər. Azərbaycan kimi başqa hüququn olmadığı ölkələrdə, Fransada o insanların törətdiyi zorakılıq törədilsə, əminəm ki, heç laf indi tankı, zirehli maşını qoyun qırağa, o insanları güllə qabağına verərdilər. Elə də yoxsa yox. Ona görə də bu gün Azərbaycan hakimiyyəti öz aləmində cüyə, Fransaya lağ eləyəndə, Milli Məclis oradan, Xarici İşlər Nazirliyi buradan, Fransanı dəvət edirlər cüyə ki, siz xalqla diyaloga gedin, insan haqlarına hörmət edin, ASV buradan gedir, Söyüdlüyə burada kar-kör olub gedib indi Parisdə insan haqları ilə bağlı çəkiliş eləmək istəyir. Ayıbdır. Oradakı zorakılığın onda biri, yüzdə biri burada olsa, siz bu ölkədə insanları gülüyə düzərsiniz. Ona görə də Azərbaycan xalqı bütün bunların hamısını görür və Azərbaycan hakimiyyəti bu məsələdə də çox süni və həddindən artıq belə deyə gülünc görünür. İndi Azərbaycan hakimiyyəti dünyanın aparıcı demokratiya mərkəzlərindən birinə insan haqları öyrədəcək. Bəli, Fransada erməni lobbisi var, diasporasının təsiri var, erməni məsələsində bizə münasibətdə bir sıra hallarda qərəzli mövqeyə yol verirlər. Biz də haqqımızı tələb eləməliyik. Amma dünyanın aparıcı demokratiyalarından biri ilə Azərbaycan hakimiyyətini süni şəkildə bu qarşıdurma yaratmaq retorikası, öz aləmində onunla mübarizə aparmaq retorikası istəyirəm, biləsiniz, əziz həmvətənlər, bilirsiniz bunun arxasında nə durur? Azərbaycanı əslində Avropadan kənarda saxlamaq durur. Azərbaycanı Putinin əhatə dairəsində, onun deməli satelaiti kimi, onun deməli o Pekində, ətrafında saxlamaq istəyi durur. İlham Əliyev istəmir ki, Azərbaycan, Cənubi Qafqaz Avropaya açılsın. Ona görə də əslində o Fransadakı erməni mövqeyindən su istifadə edirlər. Əllərinə gözəl bir fürsət düşür. Güya indi təzə xəbərdir bu. Təzə xəbərdir. Fransada erməni lobbisi var, onun təsiri var. Fransada erməni diasporunun təsiri ilə fransızlar bir qayda olaraq Fransa hökumətləri gör, nə qədər dəyişir hökumətlər, hamısı erməni pərəst olur. Buna qarşı işləmək lazımdır. Məsələn, siz şəxsən Qənimət bəy 2-ci Qarabağ savaşı günlərində qısa müddətdə 44 gündə 5 məqalə çap elətdirdiniz Fransanın aparıcı mətbuat orqanlarında. Azərbaycan hakimiyyəti niyə belə işləmir? Gedib biz haqqımızı orada təbliğ eləməliyik, haqlı olduğumuzu sübut eləməliyik. Amma yox, Azərbaycan hakimiyyətinin əlində fürsət düşüb ki, həmin o, deməli, Fransa hakimiyyətinin bir sıra hallarda nümayiş etdirdiyi erməni təəssüb keşiyindən istifadə edib Azərbaycanı bütövlükdə qərbə qarşı qoysun. Bunların dərdi budur. Azərbaycan xalqı bunu bilməlidir. Mən bunu açıqlayıram. Heç Fransanın Azərbaycanda demokratiya ilə bağlı da bir düzəməlli mövqeyi yoxdur. Bəli, mən bir müxalifət partiyasının sədri olaraq, məsələn, sonuncu dəfə Fransız səfiri ilə mənim görüşüm olub 2019-cu ildə. Baxın, ard-arda elə son aylarda ABŞ səfiri ilə, Avropa Birliyi səfiri ilə, Almaniya səfiri ilə, Böyük Britaniya səfirlərinə görüşüm olub. Amma dediyim kimi, Fransız səfiri ilə mənim axırıncı, sonuncu görüşüm olub 2019-cu ildə. Yəni, burada ki, deyirlər, çox təəssüf ki, Fransanın heç demokratiya ilə bağlı da əhəmiyyətli bir mövqeyi yoxdur Azərbaycanda. Və bizim də hər hansı bir münasibətimiz yoxdur. Görüşəndə də biz onları bu erməni məsələsindəki hədsiz təəssüf keçdiklərinə görə, bizə qərəzli mövqelərinə görə tənqid edirik. Söhbət ondan getmir. Harada bizim haqqımızı kimsə pozursa, biz onu tənqid eləməliyik. Bu başqa məsələdir. Amma ölkəni gülüncünə qoymaq tamam başqa məsələdir. Nəinki Gürcüstandan, Ermənistandan, bu gün artıq insan haqları, demokratiya, azad söz reytinglərində Özbəkistandan, Qırğızistandan geriyə qalıb Azərbaycan. Bu vəziyyətdə indi cüya öz aləmlərində bunlar indi Fransaya insan haqları öyrədəcəklər. Kimə gülürsünüz ki? Bütün dünya bizə gülür də. Kaş ki, deməli, başqa ölkənin haqqında olaydı bu söhbət, biz də gülərdik. Amma biz gülə bilmirik. Çünki bizim üçün bu ağlamalı haldır. Bütün dünya, o sivil dünya bizi artıq Myanmarla, Yemenla, Eritreyla bir sırada görür. Siz indi cüya ki, öz aləminizdə kiməsə insan haqları öyrədəcəksiniz. Ona görə də hesab edirəm ki, bu məsələdə Azərbaycan hakimiyyətinin apardığı siyasət məqsədlidir. Məqsəd Azərbaycanı Avropa Birliyindən bu demokratik dünyadan uzaqda saxlamaqdır. Bax, bunu bilmək lazımdır. Yoxsa nə təəssüf keçirik? Bunlar cüya vətən təəssüf keçirdilər. Fransanı Minsk qrupuna biz gətirmişik. Fransanı Minsk qrupuna gətirən həmin bu Əliyevlər hakimiyyəti deyil. Fransanın şirkətlərinə təkcə ilə bu il milyardlarla sifariş verən bu hakimiyyət deyil. Ona görə də burada biləsiniz ki, sadəcə Qarabağ və bu vətənpərvərlik özlərinin o məkirli, avtoritar,
Putin yanlısı siyasətlərinin örtbastır eləməkdən ötürü, onun üzərinə maska taxmaqdan ötürü istifadə olunur. Məqsəd Azərbaycanı dünyanın demokratik şəsimindən uzaqda saxlamaqdır. Amma bu bizə baha başa gələ bilər. Bilirsiniz mən niyə bunu biraz da belə emosional ifadə edirəm? Çünki mənim xəbərim var ki, məsələn bu vəziyyətdən istifadə edib, Ermənistan rəhbərliyi bu məqamdan istifadə edib Fransadan müasir silahlar almaq istəyir ordusuna. Fransa indiyə qədər özünü bu şeylərdən saxlayıb. Senatda, nümayəndələr palatasında anti-Azərbaycan qərarlar verilib. Amma prezident onları imzalamayıb bugünə qədər də. Rəsmi dövlət siyasəti deyil bugünə qədər də. Və Ermənistanı silahlandırmayıb bugünə qədər də. Amma İlham Əliyevin bu Putin tərəfdarı siyasəti və qərblə konfrontasiya siyasəti davam edərsə, günün birində, əziz həmvətənlər, günün birində həmin o Fransa, başqa qərb ölkələr başlayarlar Ermənistanı silahlandırmağa. Mən ona görə yana-yana danışıram. Axı, bu millətin də ordu. Axı, həmin o müasir silahlar bizim ordumuza yönəlsə, bizim itkilərimiz çox olar axı. Bax, ona görə mən deyirəm ki, ölkənin dövlət siyasəti yalnız bir ailənin uzun müddət iqtidarda qalmasına yönəlməli deyil. Dövlətin dostları olmalıdır, müttəfiqlər olmalıdır. Xarici siyasət ondan ötürüdür ki, dünənki düşməni bu gün dosta çevirəsən. Yoxsa ki, sən deməli mütləq böyük dövlətlərlə bizi qarşı durmaya qoymaq, bu necə xarici siyasətdir? Bir var ki, biz Ermənistanla mübarizə aparaq, bir də var biz Fransa kimi bir dövlətlə mübarizə aparaq. Necə olar ki, məsələn, Fransa həmin o Avropa müstəvisində biz indi Fransa ilə dərinləşdirdik bu konflikti. Balaca Ermənistana gücümüz çatmır, hələ də biz 30 ildə haqqımızı tam ala bilməmişik. Necə olacaq indi böyük bir dövləti də qarşımıza qoyaq, onu da eləyək ən sıx müttəfiqi Ermənistanın bizim milli maraqlarımıza uyğun mu olacaq? Və özün də o vəziyyətdəsən ki, həmin o yaşlı, 70-dən artıq yaşı olan analara əl qaldıranları belə qoruyursan, öz insandan münasibətin bundan ibarətdir və sən cüya kiməsə indi insan haqları öyrədəcəksən və cüya sənin bu davranışını dünyada kimsə ciddiyə alacaq.